Her vaxtınız uğurlu olsun, değerli izleyiciler. Azərbaycan ve dünya futbolunda baş veren en son ve en maraqlı hadiseleri sizin nəzərinizə çatdıracağıq. İlk dəfə sizden bir xahiş edeceğim, belə bir xahiş edeceğim ki, videonu sona kadar izleyin. Sonda biləcəksiniz ki, Azərbaycan futbolu niyə bugündədir? Bugün AFA İcraiyyə Komitəsi toplaşdı və qərar verdi. Qərarın nəticələri barəsində sizlere məlumat verəcəyik. Çox maraqlı məqamlar var. Bundan əlavə, bir sıra olduqca maraqlı xəbərləri sizin nəzərinizə çatdıracağıq. Avro 2024-ün seçmə mərhələsinin oyunları başlayır. Sabah Azərbaycan millisi de çıxış edəcək. Azərbaycan millisinin üzvləri və baş məclisinin açıqlamaları var. Nə gözləyirik sabahki oyundan? Eyni zamanda transfer xəbərləri var. Qarabağın ikinci, Avropadakı ikinci rəqibi bəlli olub. Bu barədə sizlərə məlumat verəcəyik. Ümumiyyətlə, olduqca maraqlı xəbərlər var, transfer xəbərləri, ayrılıq xəbərləri, neftçidə ciddi bir itki var, bu itki nədən ibarətdir, bu barədə sizlərə məlumat verəcəm. Renat Dadaşovun Trabzonspora keçid məsələsi gündəmdədir, bu barədə danışacaq. Ümumiyyətlə, sona qədər izləyin, olduqca maraqlı xəbərləri sizin nəzərinizə çatdıracaq. Azərbaycan Premier Liqasında neçə klubun çıxış edəcəyi də artıq bəllidir. 10 klub mu çıxış edəcək, yoxsa 12 klub mu artıq bəllidir, dəyərli dostlar. Şamaxı ayrılacaq mı? Araz Naxçıvan, Zaqatala klubları Premier Liqaya yüksələcək mi? Bax, bu suallara cavab var bu verilişdə. Sona qədər izləyin. Mən sizə xəbərlərin geniş təfsilatına keçid alım. İlk öncə Qarabağın növbəti rəqibi barəsində sizlərə məlumat vermək istəyirəm. Qarabağ komandasının, bilirsiniz ki, Avstriyada təlim məşq toplanışında bir neçə yoxlama görüşü keçəcək. Artıq əvvəlcədən sizə xəbər vermişdi ki, Legia komandası ilə ayın 1-də Bakı vaxtında saat 8:00-da qarşı-qarşıya gələcəklər. Növbəti yoxlama görüşünü isə Qarabağ komandası bizə tanış bir komandadır yenə. Ferencvaros komandası ilə keçirəcək. Ötən mövsüm məhz Qarabağ komandası Ferencvarosla Çempionlar Liqasının 3-cü təsnifat mərhələsində qarşı-qarşıya gəlmişdi. Bakıda keçirilən görüş 1-1 hesabı ilə yekunlaşsa da cavab görüşündə Qarabağ 3-1 hesabı ilə qələbə qazanmışdı. Görünür ki, Ferencvaros acıqlı qalıb Qarabağdan. Bəlkə də bu yoldaşlıq görüşündə qələbə qazanıb biraz özlərinə təsəlli vermək istəyirlər. Hər halda bizim üçün də maraqlı olacaq bu oyun. Qeyd edim ki, bu oyun iyun ayının 27-sində baş tutacaq. Yəni Legia ilə oyundan deməli 4 gün öncə. Oyunun saatı və digər təfsilatlar barəsində növbəti videolarımızda və şərhlər bölümündə sizlərə əlavə məlumatlar verəcəyik. Deməli, Qarabağ komandası 3-cü rəqibi də müəyyən olunacaq bu yaxın günlərdə və o barədə də sizlərə məlumat verəcəyik. Bu arada Neftçi komandasında Rusiyada keçirəcəyi görüşləri sizin nəzərinizə əvvəlki videoları satmışıq. Bir daha qeyd edim. Neftçi komandası, dəyərli dostlar, Rusiyada deməli Zenit, Fənərbaxça və Srvina Zvezda komandaları ilə qarşılaşacaq. Artıq 3 oyunun tarixi də bəllidir, saatı da bəllidir. Zenit Neftçi görüşü 1 iyul tarixində 20:30-da başlayacaq. Neftçi Srvina Zvezda görüşü 8 iyul 20:30-da. Fənərbaxça Neftçi oyunu 15 iyul saat 15:00-da start göstərəcək. Qeyd edim ki, bu oyunlar Massivi Kuboku turniri çərçivəsində keçirilir. 29-u Neftçi komandası Rusiyaya yola düşəcək. Orada təlim məşq toplanışını icra edəcək. Renat, yəni ki, yaxşı tanıyırsınız. Milli komandamızın uzunçusu Renat Dalaşov Trabzonsporla anlaşma yolundadır. Bu barədə məlumat da sizin nəzərinizə çatdıraq. Milli komandamızın üzvü Renat Dadaşov Trabzonspora keçə bilər. Bu barədə Türkiyənin Qunibex nəşri məlumat yayıb. Trabzon təmsilçisinin İsveçrənin Grasshopper klubunda çıxış edən 24 yaşlı uzunçu ilə maraqlandığı bildirilib. Xəbərdə qeyd olunub ki, Renatın klubu ilə 1 illik müqaviləsi olduğundan onun icarəyə götürülməsi planlaşdırılır. Renat Dadaşov bu mövsüm Grasshopper'da 34 oyuna 8 gol vurub, 5 golun ötürməsini verib. Hər halda milli komandamızın üzvü Renat Dadaşova uğurlar diləyirik. Ümid edək ki, gələcək karyerasında daha parlaq şəkildə bizləri təmsil edəcək. Turan Tovuz komandasında iki
yeni müqavilə var. Bunu da dərhal sizin nəzərinizə çatdırım. Belə ki, Duran Tovuz komandası Ehtiram Şahverdiyev və Elton Turabovla daha bir illik müqavilə bağlayıb. Qeyd edək ki, buna qədər Ayxan Hüseynov, Kamal Bayramov, Tərlan Əhmədli, Sadiq Quliyev və Tərlan Quliyevlə də müqavilə yeniləmişdi. Qərb təmsilçimiz. Neftçidə çox böyük itki var. Əslində, mən belə adlandırardım bunu. Neftçi Türk Hava Yolları ilə yolları ayırıb, daha doğrusu Türk Hava Yolları neftçi ilə yollarını ayırıb. Belə ki, artıq müqavilə müddəti başa çatıb və yeni müqavilə imzalanmayıb. Dedim ki, Türk Hava Yolları neftçinin titul sponsoru idi. Artıq bundan sonra baş sponsor, deməli, Sokar şirkəti, həm də neftçinin titul sponsoru kimi çıxış edəcək. Avro 2024-ün seçmə mərhələsi start götürür, dəyərli dostlar. Üçüncü turu start götürür, daha doğrusu belə desək, daha doğru olar. 16-sı, yəni bugündən etibarən bir neçə oyunlar keçiriləcək. Bugün H qrupunda Finlandiya, Slovenya, San Marino, Qazaxıstan, Danimarka, Şimali İrlandiya görüşləri keçiriləcək. B qrupunda Yunanistan, İrlandiya, Cəbəl Tariq, Fransa. C qrupunda Malta, İngiltərə, Şimali Makedoniya, Ukrayna. D qrupunda Uels, Ermənistan, Latviya, Türkiyə qarşılaşmaları baş tutacaq. İ qrupunda Belarus, İsrail, Andorra, İsveçrə, Kosova, Rumuniya qarşılaşmaları baş tutacaq. Dəyərli dostlar, Azərbaycan milli komandası da Avro 2024-ün 3-cü tur çərçivəsində Estoniya milli komandası ilə qarşı-qarşıya gələcək. Milli komandamıza ilk öncə uğurlar arzu edirəm və əminəm ki, bu görüşdən heç olmasa xal ala bilərik. Mahir Əmrəli öz fikirlərini bölüşüb. Mahir Əmrəli bildirib ki, bu görüşdə əlimdən gələn edəcəm. Bu il, bu mövsüm mənim üçün uğursuz oldu. Milli komandada bu oyunda qol vurub uğurlara start verməyə çalışacağım deyə bildirib. Məqsədimiz 3 xal qazanmaqdır, azarkeşləri sevindirməkdir. Sabah meydana qələbə üçün çıxacaq deyə bildirib. Qeyd edək ki, oyun Dalğa Arenada keçiriləcək. Azərbaycan-Estoniya matçı Bakı vaxtı ilə saat 20:00-da start götürəcək. Komandanın, mən deyərdim ki, uğursuz baş məşqçisi Debiazi də öz fikirlərini bildirib. Azərbaycan Milli Komandasının baş məşqçisi Canlı Debiazi Avro 2024-ün seçmə mərhələsindən sabah Bakıda Estoniya ilə keçiriləcək oyun öncəsi təşkil olunan mətbuat konferansında jurnalistlərin suallarını cavablandırıb. 2 oyuna 9 top buraxan millidə nəyə ümid edə bilərik sualına? İlk 2 oyunda uduzduq, bəli 9 gol buraxmışıq, amma 2 güclü komandaya qarşı oynadıq. Rəqiblər böyük təcrübəyə malik idilər, masları yaxşı analiz etsəz, görərsiniz ki, bəzi hissələrdə yaxşı oyun göstərdik, meydanda qaldıq, mübarizə apardıq, fərdi səhvlər oldu. Bu, bizə çox baha başa gəldi. Təcrübəsi az olan oyuncular üçün belə səhvlər ümid edirən böyük dərs olar. Bu, bizə gələcəkdə inkişaf üçün kömək olacaq. Hələ də gələcəkdə Azərbaycan millisində qalmağa ümid edir bu sərişdəsiz deyərdim. Əslində, sərişdəsiz deyil, yəni bizim üçün, bizim milli komandası, komandaya çatanda nəsə sərişdəsiz oldular. Əslində, tək baş məşqçisi də qınamaq lazım deyil əslində. Çünki kompleks şəkildə yanaşmaq lazımdır. Həm AFA rəhbərliyi, İcraiyyə Komitəsi, baş məşqçi, digər idarəçi üzvlər, milli komandanın futbolçuları və s. Hər bir şəxs burada məsuliyyət daşıyır, hətta onun azərkeşindən tutmuş jurnalistə qədər. Milli komandamızın inkişafı üçün nələrsə etməliyik hər birimiz. Hər halda biz uğurlar diləyirik. Bu arada AFA milli ilə, İcraiyyə Komitəsi milli komanda ilə görüşüb, həmin görüntüləri də sizlərə təqdim edim. Çox isti, sıcaq, belə deyib, gülməli şəkildə keçən bir görüşdür. İstehsalı şəkildə bunu deyirəm. Dəyərli dostlar, burada əl sıxışmasını da görəcəksiniz. Hörmətli Rövnəq müəllimlə Debiazinin gülərək əl sıxışmaları var. Bu, bəlkə də Debiazinin hələ də Azərbaycan millisində yoluna davam etməsinə bir işarə olacaq. Bilmirəm, amma bu nəticələrdən sonra davam etməsi nə qədər məntiqli görünür, onu da deyə bilmərəm.
Hər halda AFFA İcra Komitəsinin işi barəsində indi bir qədər sizə danışacağam. Dəyərli dostlar, Azərbaycan Premier Liqasında neçə klub çıxış edəcək? Bu barədə müzakirələr, bilirsiniz, AFFA İcra Komitəsində müzakirələr çıxarılmışdır və AFFA İcra Komitəsinin bir üzvü Elmar Məmmədyarov, keçmiş Xarici İşlər Nazirimiz, bildirib ki, 12 komanda iştirak edəcək. Deməli, Şamaxı komandası Premier Liqada qalacaq. Araz, Naxçıvan və Zaqatala klubları da Premier Liqada yüksəldi və Premier Liqada çıxış edəcəklər deyib. Amma bir qədər sonra İcra Komitəsinin digər üzvü baş katib Sərxan Hacıyev onun dediklərini təkzib etdi və dedi ki, Azərbaycan Premier Liqasında 10 komanda olacaq. Şamaxı komandası Azərbaycan Premier Liqasını tərk edəcək. Onun əvəzinə Araz, Naxçıvan komandası gələcək. Zaqatala da birinci liqada mübarizə aparacaq. Şamax da birinci liqaya enmiş olacaq. Çox maraqlıdır. Məsələ İcra Komitəsinin iclasında müzakirə olunur, səs verməyə qoyulur. Hər halda bu üstündən baxıb keçiləcək məsələ deyil. Bir xeyli müzakirə olunub, səs verməyə qoyulub və iclas bitdikdən sonra hərəsi bir söz deyir. Deməli, bu ya bu insanların hansısa biri iclasda olmayıb, ya ümumiyyətlə özü orada cismən orada olub, ruhən orada olmayıb, ya da ki, gördükləri iş bax bu ortadadır. Hərəsi bir söz danışır, iclas bitib, səs verməyə qoyulub məsələ, ya da ki, səs vermə ümumiyyətlə olmayıb, bu məsələ ümumiyyətlə müzakirə olmayıb. Kiminsə konkret bir nəfərin belə deyək, qərarı ilə qəbul olunmuş bir şeydir ki, o görünür İcra Komitəsinin üzvünün bu məsələdən xəbəri yoxdur. Ümumiyyətlə, Elmar Məmmədyarov yadınıza gəlirsə, Xarici İşlər Naziri kimi də evdən işlədiyinə görə vəzifəsindən azad edilmişdi. Görünür ki, elə burada da evdən işləyir. Ona görə xəbərdar deyil iclasda verilən qərardan, iclasda iştirak etdiyi halda. Ya da ki, bilirsiniz, bir müxtəlif dillərdə danışa bilir, amma Azərbaycan dilində danışanda biraz çətinlik çəkir. Ola bilsin ki, iclasda danışanları yaxşı başa düşməyib, düzgün anlamayıb və belə bir insanın da AFFA-nın İcra Komitəsində yer alması maraqlı məqamdır. Və Azərbaycan futbolunun bu gündə olmasının əsas səbəblərindən biri də elə bəlkə də budur, dəyərli dostlar. Çünki baxın, bir daha deyirəm, iclasda müzakirə olunur, 12 komanda olacaq, yoxsa 10 komanda olacaq. Səs vermə, o, bu, yarım saat, bir saat bunu danışırlar və çıxırlar iclasdan hərəsi bir başqa bir söz danışır. Deməli, iclasda heç kimi başa düşməyib və qərar yəqin ki, bir nəfər tərəfindən verilib. Məlum şəxs tərəfindən. Və ona görə də Azərbaycan futbolu belədir, dəyərli dostlar. Əmin olun ki, Azərbaycan futbolunun inkişafı üçün ora futbola aid aydın düşüncəli insanların cəlb olunması lazımdır. Növbəti xəbəri keçid alım. Bu xəbərlə bağlı siz öz fikirlərinizi yazarsınız şərhlər bölümdə. Təbii ki, hər kəsə hörmət çərçivəsində fikirlər yazmağı tövsiyə edirəm. İspaniya Millisi Millətlər Liqasının dördlər finalına yüksəlib. Bildiyiniz kimi, Xorvatiya millisi də Niderlanda məğlub edib yüksəlmişdi. İspaniya isə İtaliyanı məğlub etdi, dəyərli dostlar. 2-1 hesabı ilə oyunun əsas vaxtında qalib gəldi və dördlər finalına yüksəldi. Hər halda finalda bizi ya maraqlı qarşılaşma gözləyir, İspaniya-Xorvatiya qarşılaşması. Siz də öz fikirlərinizi yazın. Sizcə bu görüşdən nə nəticə gözləmək olar? Napoli komandası, İtaliya çempionu Napoli komandası yeni baş məşqçisini adını açıqlayıb. Napoli'nin yeni baş məşqçisi müəyyənləşib. Bu postda son olaraq Əl Nəsirdə çalışan Rudi Qarsiyyət dəvət edilib. Artıq mütəxəssis Neapol təmsilçisi ilə müqavilə imzalayıb deyilir xəbərdə. Belə dəyərli dostlar, hal-hazırda əlimizdə olan bütün xəbərləri sizin nəzərinizə çatdırdıq. Axşam buraxılışında yenə sizin qarşınıza gələcəyik. Ümid edirəm sizlər üçün də maraqlı oldu. Xəbərlərə dair fikirlərinizi yazmanızı rica edirik. Şamaxının loqosunu burada görürsünüz künc tərəfdə. O loqonu artıq götürməli olacaq növbəti verilişlərdə və artıq Araz Naxçıvan Azərbaycan Premier Liqasının bir üzvünə çevrilir, dəyərli dostlar. Əsas liqasının. Belə, növbəti videoda görüşərik. Ekranda gördüyünüz videolardan birini seçib izləyə bilərsiniz. Kanala abunə deyilsiniz, abunə olun, dostlarınızla paylaşın. Hələlik, görüşərik.